İzləyici həmişə bilmək istəyir ki, ona çatdırılan informasiya necə əldə edilib, kim deyib. Həm də bu səbəbdən jurnalistlər bütün faktları mənbələrə istinad edərək yazırlar. Gəlin nümunələr üzərindən baxaq. Belə yazılmalıdır: 2021-ci ilin sentyabrında rəsmi inflyasiya rəqəmi 10,4% olub. Ya belə, Dövlət Statistika Komitəsinin məlumatına görə keçən ilin eyni ayı ilə müqayisədə 2021-ci ilin sentyabrında inflyasiya 10,4% olub. İlk baxışdan fərq görünməsə də, birinci cümlə sanki jurnalistin özünün fikri kimi anlaşıla bilir. İkinci cümlədə isə biz açıq istinad görürük. İstinad etmək nəyə görə vacibdir? İstinad varsa, izləyici məlumatın birinci, yoxsa ikinci, üçüncü mənbədən alındığını görə bilir. Bununla da o mənbəyə inanıb inanmamağa qərar verir. Jurnalist informasiyanı çatdırmaqda vasitəçi rolunu oynayır. O hər sahənin bilicisi deyil. Məsələn, dövlət qurumunda işləyənlərin əvəzinə aylıq, illik statistikalar aparmır. Jurnalist informasiyanı toplayır, emal edir və izləyiciyə təqdim edir. Jurnalist fikrini özündə saxlamalıdır. Özəlliklə də xəbər əsaslı materiallar hazırlanarkən jurnalistin faktları necə dəyərləndirilməsi izləyiciyə gərək deyil. Bu, ən azı izləyicini yönəltmək olar ki, xəbər jurnalistikası üçün bu ən böyük yanlışlıqdır. Jurnalist fikrini hadisəyə özü şahidlik edirsə əlavə edə bilər. Amma heç nəyi şişirtmədən, sifətən ehtiyatla istifadə edərək, emosiyaları kənara qoyaraq müşahidələrini bölüşə bilər. İzləyici onu da bilməlidir ki, niyə məhz bu mənbəyə istinad edirsiniz? Mənbənizin bu məlumatı bilməyə qabiliyyəti, təcrübəsi varmı? Elə belə deyilmir ki, inşaat mühəndisi, siyasi şərhçi, xarici siyasət üzrə ekspert. İzləyici bilmək istəyir ki, ona bu məlumatı verən adama niyə inanmalıdır? Və ya müsahibə verən dövlət rəsmisidirsə və informasiya verməkdən qaçırsa, yalan danışırsa, izləyici də dövlət qurumunun necə işlədiyinə şahid olur. Bəzən isə istinad etməklə jurnalist özünü qorumuş olur. Yəqin ki, siz də jurnalist karyeranızda bu cümləni ən azı bir dəfə yazmısınız. Filan nazirliyə filan qədər zəng etsək də suallarımızı cavablamadılar. Bunu yazmaq bir neçə səbəbdən vacibdir. Birinci, jurnalist öz şəffaflığını qorumuş olur. İnformasiya sahibinə hansı üsullarla neçə dəfə üz tutduğunu bildirir. Cəhdlərin sayını, müxtəlifliyini vurğulamaq vacibdir. O zaman izləyici anlayır ki, siz maneələri qucaqlamadan mümkün olacaq hər vasitə ilə məlumat almağa çalışmısınız. İkinci, adı çəkilən fiziki və ya hüquqi şəxsə cavab haqqı tanınmalıdır. Üçüncü, jurnalist izləyiciyə nəyi bilib-bilmədiyini və niyə bilmədiyini deməlidir. Şəffaflıq jurnalistin auditoriyaya sayğısının göstəricisidir, deyə yazır Jurnalistikanın Elementləri kitabının müəllifləri Bill Kovach və Tom Rosenstiel. Onlar şəffaflıq, təvazökarlıq və orijinallığı informasiyanın dəqiq və qərəzsiz təqdim edilməsinin açarı hesab edirlər. Müəlliflərin fikrincə jurnalist həm də təvazökar olmalıdır. Yəni nə eşitdiyinə və bunu tamamilə anladığına şübhə ilə yanaşmalıdır. Fikirlərini açıq saxlamalıdır. Heç vaxt fərziyyələrə yer verməməlidir. Jurnalistikanın Elementləri kitabında qeyd edilən üçüncü xüsusiyyət orijinallıqdır. Yəni jurnalist öz işini özü görməlidir. Azərbaycanda bir vaxtlar geniş yayılmış press reliz ənənəsi var idi ki, əksər reportyorlar mətbuat konfransından aldıqları bu məlumat toplusunu elə olduğu kimi də köçürürdülər. Yazıda bir səhv oldusa, bu həmin günün nəşrlərində tirajlanırdı. Hazırki onlayn mediada bunun adı copy-paste jurnalistikasıdır. Bəzən istinadlı, bəzən istinadsız internet media platformaları bir-birinin kontentini yoxlamadan, şübhə ilə yanaşmadan təkrarlayırlar. Mediumlar dəyişsə də köhnə amma qızıl qayda olduğu kimi qalır. Hətta ananız sizi sevirəm deyirsə, bunun doğruluğunu mütləq yoxlayın. Epizodun sualı: jurnalistlərin təqdim etdiyi materialların dəqiqliyinə necə əmin olursunuz?